Necə qəbul edə bilərik ölümü? Yaşamağın əksi kimi, yoxsa onun təbii bir parçası kimi? Təcrübə etmədiyimiz hər şeyi təsəvvür edərək qavraya biliriksə, ölümü necə qavraya bilərik? Onu təsəvvür etmək, bir cismin, düşüncələrin, xatirələrin və duyğuların mövcud olmadığını təsəvvür etmək, bu yarandığımız gündən əvvəlini xatırlamağa çalışmaq kimi bir şey deyil. Ölməkdən, mövcud olmamaqdan niyə bu qədər qorxur? Axı mövcud olmamaqla təcrübəmiz daha çoxdur. Doğulduğumuz günə qədər keçən milyardlarla evin qarşısında bir neçə 10 illiyə sığışdırdığımız yaşamlarımızın dəyəri nədədir? Bəlkə elə ölmək, özümüzə qayıtmaqdır.